Günləri Neftçala rayon Xolqa Qaşlı kənd mədəniyyət evində Ramazan bayramı münasibəti ilə konsert təşkil olunur. Mən Gülarə xanımı dəvət edirəm. Çünki bu günləri təşkilatçı Gülarə xanımdır. Təşəkkür edirik. Yəqin ki, hər biriniz gözəl bilirsiniz ki, illərdir bizim kəndlərimizdə belə tədbirlər, belə konsertlər təşkil olunur. Və bu günlərdə bu konsertə görə Gülarə xanımı xüsusi təşəkkür edirik. Təbrik üçün Əlbala müəllimi mikrofona dəvət edirik. Alqışlar gəlsin. Əlbala müəllim, bayramınız mübarək olsun. Gələn yoldaşları salamlayıram, xoş gəldin deyirəm və orucluq bayramınızı mübarək deyirəm. Allah təala kömək olsun, oruc namazınız qəbul olsun. Bilirsiniz ki, son günlərdə bizim Neftçala rayon mədəniyyət şöbəsi Qolqaşlı mədəniyyət evinə Gülarə xanımı təyin edir və onun gəlişindən sonra demək olar ki, burada çoxlu dəyişikliklər olunur. Həm daxili demək qurumun daxili işində, sizin kənarda abadlaşmasında və fəaliyyət göstərmək istəyir. Onun biri də bugünkü bizim bu konsertimizin demək olar ki, orucluq bayramı münasibətilə cəmaata xidmətini göstərir. Mən Gülarə xanıma işində müvəffəqiyyətlər arzulayıram, can sağlığı arzulayıram. Arzu edirəm ki, bu işin birinci başlanğıcı deyil, davamı olsun. Mən elə bilirəm ki, gələcəkdə daha yaxşı olacaq. Ona bu işdə müvəffəqiyyətlər arzulayıram, can sağlığı arzulayıram. Siz bu sünnicilərə də can sağlığı arzulayıram. Allah təala sizə, sizin zeyrinizi artırsın. Cəmaati həməşə darıxdırıram, dövrdə darıxan anda musiqidən həməşə idalanırlar və rahatlaşırlar. Ona görə mən sizə xoş gəldin deyirəm, üçünüzdə başlamağı təklif edirəm. Çox sağ olun, var olun. Çox sağ olun, Əlbala Əlbala, təşəkkür edirik. Təbii ki, bugün görülən işlərdə böyük imzalara Əlbala müəllim imza atır və yəqin ki, bundan sonra da öz növbəsində dəstəyi əsirgəməyəcək. Gülarə xanımı alqışlarla dəvət edək. Ümumi Xalq Çağrı Alıqlar Ansamblı günləri Elmi qardaşımıza təşəkkür edirik. Gözəl infinal dəvət edək. Alqışlar gəlsin.
ocağıdır. Ve bu günleri İfcalda sayısız, hesapsız bizim değerli incesinat xadimleri var. Ve icazınızla növbəti ifa için ben Elnur Mehmetli'ye mikrofona davet edeyim. O damarları birleştirdik. Əli müəllim.
Sağ olun, sağ olun. Çok sağ olun. Bizim misafirler, hoş geldiniz. Hediyeler.